Salam, məntiqdən onlayn dərsimizə kub mövzusunun ikinci təməl qaydası ilə davam edirik. Bir əvvəlki dərsimizdə biz artıq təməl qayda 1 ilə tanış olmuşuq, indi keçirik təməl qayda 2-yə. Kubda qarşı üzlər hansıdır, yanaşı üzlər hansıdır, hamısını tanıyırıq və bilirik ki, yuxarıda və aşağıda qalan bu üzlər ortada olan 4-dən üzə toxunur. Məsələn, 6-8-ə aşağı hissədən bu şəkildə, 7-yə göz yan hissədən, ağız hissəsindən bu şəkildə, 3-ə baş hissəsindən toxunur, 1-ə də gəlir-gəlir-gəlir fırlanır. Bel tərəfdən toxunur. Yəni, bu şəkildə bunlar bir-birlərinə birləşirlər. Ona görə, məsəl üçün, baxın, biz 8 tərəfdən dəyənib baxanda 6-nın aşağı hissəsini görürük. 7 tərəfdən dəyənib baxanda qutuya artıq 6-nın ağız hissəsini görürük. 3 tərəfdən dəyənib baxanda, görürüz, 3 yazılmış üzümüzdən baxanda artıq 6-nın baş hissəsini görə bilirik. Düzdür? Yine eyni şəkildə bir tərəfdən dəyənib baxmış olsaq, yenəcəyik 6-nın bel hissəsini görmüş olacaq. Amma testlərdə bunu rahat-rahat o tərəfə, bu tərəfə fırladıb görə bilmir axı. Ona görə nə etmək lazımdır? Axır ki, təməl qayda 2 ilə tanış olmaq lazımdır. Əsas odur, bilmək lazımdır ki, bizdə məsəl üçün 8 ilə 6 burada yan-bayan bu şəkildə dəyanıblarsa, 6-nın aşağı hissəsi 8-ə birləşirsə, nə etsək də bu heç bir şəkildə dəyişə bilməz. Qayda kimi yadda saxlayırıq ki, yan-bayan üzlərin bir-birinə olan baxış vəziyyəti heç vaxt dəyişmir. Ona görə də gəlirik testlərdə həmin o vəziyyəti biz rahat bir şəkildə görməyimiz üçün nə edirik? Baxın, bayaq gördük ki, 6-nın aşağı hissəsi 8-in yuxarı hissəsinə birləşib və dedik ki, yan-bayan üzlərin vəziyyəti heç vaxt dəyişməz. Düzdür? Ona görə mən götürüb 6-nı 7-nin üzərində baxmağım üçün olduğu kimi çəkə bilmərəm. Necə ki, 6 bayaq göstərdi ya, görsə 7-yə hansı hissədən birləşirdi? Ağız hissəsindən birləşirdi, düzdür? Yenə o şəkildə olmalıdır. Yəni, 7 tərəfdən baxanda biz 6-nın ağız hissəsini görməliyik. Çünki gəlib bunlar bu şəkildə bir-birlərinə birləşəcəklər. Ona görə də baxın, nə inirəm? Deyirəm ki, kağız üzərində rahat təsəvvür edə bilməyimiz üçün buradakı üzü sağa doğru 90 dərəcə fırlatmaq lazımdır. Nəyə görə sağa doğru fırladıram? Ona görə ki, bir-birinə yaxın olan bu hissələr var, ha. Görürsünüz, bir bura, bir də bura. Bunlar bir-birinə birləşirlər qutu formasına salanda. Ona görə bir də göstərirəm. Görürsünüz, biz bunu qutu vəziyyətinə salanda nə edəcəyik? Bunu yığacaq da belə. Belə yığanda nə baş vermiş olur? Fikir verin, bir-birinə yaxın olan bu tərəflər bir-birinə birləşmiş olur. Ona görə 90 dərəcə sağa doğru nə edəcəksiniz? Bunu aşıracaqsınız ki, bir-birinə yaxın olan üzlər, tərəflər bir-birinə preslənsin. Və bunlar belə 90 dərəcə fırladılanda artıq içindəki yazı da dəyişməlidir, düzdür? 6 gəlib bu şəkildə dayanmalıdır. Görürsünüz, 6 gəldi, dayandı belə. İndi növbəti səfər, mən təsəvvür eləmək istəyirəmsə ki, 3-ün yuxarısında 6 necə görsənir, ondan nə edəcəm? 6-nı bir dənə də 90 dərəcə sağa doğru fırladacam. Və belə olanda bir-birinə yaxın olan üzlər, yəni xəttlər bulardı deyə, bunlar bir-birinə tərəf yığılacaq, preslənəcək. Artıq baxın, 6-nın baş hissəsi bu xəttə baxır da, bu xətt gəlib bura birləşirsə, 6 gəlir artıq. Baş aşağı bu şəkildə 9 vəziyyətində dayanmış olur. İndi bunu bircə dəfə də fırlatmış olsaq, bircə dəfə də fırlatmış olsaq. Nə edəcək? Bu səfər burayla bura bir-birinə birləşəcək. Və nəticə etibarilə, baxın, bu bel hissə var, bu xəttə tərəfdə, bu xətt gəlib bu xəttə birləşdiyinə görə gəlib bu şəkildə dayanmış olacaq. Və gördük ki, nə baş verdi? Baxın, 6-nın baş hissəsi bir dəfə yuxarıya baxırdı, bir dəfə sağa, bir dəfə aşağıya, bir dəfə də sola. Həqiqətən 90 dərəcə fırladanda hər səfərində hər hansısa bir hissəsi bir yerə baxmalı idi. Görürsünüz, baş hissəsi yuxarı, sağ, aşağı, sol. Bir simetriya, sanki nizam, intizam var bu hissədə. Sonra eyni şəkildə aşağıdakı üzü də. Biz nə cür dayanacağını bilməyimiz üçün 90 dərəcə bu tərəflərə uyğun fırlada bilərik. Amma fikirləşməliyəm, görüm necə fırlada bilərəm. Baxın, bu xəttlə bu xətt bir-birinə yaxındırsa, bunlar bir-birlərinə birləşməlidir, düzdür? Ona görə də bunu belə bu şəkildə fırlatmalıyam ki, artıq sadə əqrəbin əksinə. Görürüz, bu xəttlər bir-birinə birləşsinlər. Artıq 5-in, görürüz, bu sağ hissəsi bu tərəfə doğru baxırsa, bu xətt bura yığılanda gəlib dayanacaq bu formada. Görürüz, gəldi, dayandı bu vəziyyətdə. İndi bir dəfə də fırlatmış olsam, görürüz, buradan nə edəcəm? 90 dərəcə bu şəkildə
fırladı. Bunları bir-birlərin yapışdırmalıyam. Yuxarıya baxırdı, sola baxırdı. İndi hara baxmalıdır beşin baş hissəsi? Aşağıya baxmalıdır. Yəni gəlib bu vəziyyətdə dayanmalıdır. İndi baxırıq, yuxarı, sol, aşağı. İndi beşin baş hissəsi hara baxacaq? Artıq gəlib sağa doğru baxmış olacaq. Görürsünüz, 90 dərəcə fırladaraq bu şəkildə gətirdik. Artıq yuxarıda və aşağıda olan üzlərin ortada olan üzlərlə nə cür vəziyyət yaratdığını rahat bir şəkildə görə bilərik. Məsəl üçün görürəm ki, 5 bu ağız hissəsindən 7-nin ayaq hissəsinə baxır. Baxaq görək, həqiqətən mi elədi? Baxın, bunu belə saxlasam, yığmağa çalışsam qutu vəziyyətinə. Həqiqətən də 5-in ağız hissəsi 7-nin ayaq hissəsinə doğru baxır. Düzdür? Sonra 5-in alt hissəsi oturacağı 3-ün oturacağına baxıb burada. Düzdür, görüm, düz çəkmişəm. Baxın, 5-in oturacağı 3-ün oturacağına baxır. Oldu. Bu şəkildə artıq nəyi düzgün elədiyimizi biz bu açılışın köməyi ilə də görə bilirik. Öyrəşəndən sonra artıq təbii ki, ehtiyacımız qalmayacaq belə bir kağıza. Hər səfərində qaydaları bilib, özümüz hərəkət elətdirmiş olacaq. Deməli, qayda kimi yadda saxlayırıq ki, biz 4 dənə üzün yuxarısında və aşağısında olan üzləri 90 dərəcə sağa-sola doğru aşırdıb digərlərinin üstündə hərəkət elətdirib baxa bilərik. Ondan sonra başlayıb testimizi yaxşı bir şəkildə həll eləyə bilərik. İndi burada şəkil çox qarma-qarışıqdır deyə mən bunu götürürəm. Başlayıram testi elə bunun üzərində təzədən həll eləməyə. İndi bir-bir variantlara baxanda. A variantında baxırıq, görürük ki, 5-in yuxarısında 8 var, sağ tərəfində 1 var. İndi gəlib biz baxsaq, 5-in yuxarısında 8 olanda sağ tərəfində 1 yoxdur axı, sağ tərəfində 7 var. Ona görə deyirik ki, A variantı yanlışdır. Və 5 ilə 8-in vəziyyətinə baxsaq, görürsün 5-in baş hissəsi 8-in ayağına baxır. Burada hər şey düz gəlirdi. Sadəcə olaraq sağ tərəfdə burada 7 verilib bizdə, amma A variantına 1 yazılıb. Ona görə A-nı atdıq. Sonra keçdik B variantına. B variantında dümdüz baxanda 8-in yuxarısında 6 var, sağında 7 var. İndi şəklimizdə 8-in yuxarısında 6 var, sağında 7 var. Hər şey düz gəlir, düzdür. Baxış formalarına da baxaq. 6-nın ayaq hissəsi 8-in baş hissəsinə uyğun gəlir, bəli. 6-nın ayaq hissəsi 8-in baş hissəsinə uyğun gəlir. Deməli, hər şey qaydasındadır. Bəs 6 ilə 7-nin vəziyyəti düzgündürmü? Avtomatik bunlar düzgündürsə, bunlar da düzgün olmuş olur. Amma istəsəz yoxlaya da bilərik. Bir dənə götürüb 6-nı neyəcəkdik? Sağa doğru 90 dərəcə aşıracaqdıq ki, bir-birinə yaxın olan bu hissələr bir-birinə preslənsin, bir-birinə birləşsin. Bir dənə sağa doğru aşıran kimi qəşək-qəşək gəlir dayanmış olur bu vəziyyətdə. İndi baxın, həqiqətən də 6-nın bu ağız hissəsi 7-nin baş hissəsinə tərəf baxmış olur. Deməli, B variantı həqiqətən də bizim doğru cavabımızdır. B variantını götürdük. Sonra keçdik C variantına baxsaq. C variantına görürük ki, 3-ün yuxarısında 6 var. Sadəcə baş aşağı fırlanıb deyə artıq 9 kimi görsənir. Sağında da 7 var. İndi baxın, 3-ün yuxarısına deyək ki, 6-nı gətirdik. 3-ün yuxarısında 6 olmuş olsa, sağında 7 olmayacaq axı, nə olacaq? 1 olmuş olacaq. Ona görə C variantının səhv olduğunu bilə bilərik. Amma fırladıb istiqamətinə də baxmaq istəyirsinizsə, görürsünüz, axırıncı dəfə bura qədər gətirmişdik 6-nı. Bir dəfə də fırlatsaq, yuxarıya baxır, sağa baxır, indi baş hissəsi aşağıya baxmalıdır. Gəlib 9 kimi dayanmış olacaq. Həqiqətən 3-dən 9-un vəziyyəti eyni idi. Sadəcə bizdə 3-ün yuxarısı 9 olanda solda 7-dir. Burada 3-ün yuxarısı 9 olanda sağda 7-dir. Ona görə isə olmuş oldu səhv. Gəldik D variantına. D variantında görürük ki, 5-in yuxarısına 7 yazılıb. 5-in yuxarısına 7-ni rahat görə bilməyim üçün 5-i bir dəfə fırladacağım ki, rahat-rahat burada baxa bilim. Nə demişdik? Demişdik ki, bir-birinə yaxın olan tərəflər bir-birinə birləşməlidir. Ona görə yuxarıda baxın, sağa aşırıb bunları birləşdirdimsə, bu səfər bunları bir-birinə birləşdirməyim üçün neynəməliyəm? Düzdür? Buradan götürüb sağa doğru aşırmalıyam da, düzdür? Ona görə neynəyəcəm? Götürüb bu şəkildə fırladacağım. Bu şəkildə fırladanda artıq, görürsün, bu ağız hissəsi gəlib sanki bura doğru baxacaq. Ona görə gəlib bu vəziyyətdə dayanmış olur. Ondan sonra görürük ki, D variantında 5-in ağız hissəsi 7-yə tərəf olmalıydı, amma
bel hissəsini 7-yə tərəf veriblər. Eyni şəkildə 7-də də o şəkildədir. 5-in ağız hissəsi 7-yə tərəf olmalı idi, amma bel hissəsi verilib. Ona görə D-ni də atdıq, Y-ni də atdıq. Doğru cavabımızı artıq B olaraq müəyyənləşdirmişik. İndi keçə bilərik növbəti suallara. Yoxsa baxın, bir dənə baxış istiqaməti düz olsaydı, Y variantında 5-in yuxarısı 7, sağı 3. 5-in yuxarısı 7, sağı 3. Hər şey gəlib düz olmuş olacaqdı. Deməli, biraz xırdalığına qədər bildik necə fırlanır üzlərimiz. Gəldik, keçdik indi növbəti suallara. İndi növbəti suala baxanda biraz daha rahat dişimiz. Çünki fırladacağımız üzlərə baxın. Ağ və dairəli bir üzdür. Bunlar onsuz da yuxarıya aşağıya necə fırlatsaq, olduğu kimi qalacaqlar, düzdür. Heç bir vəziyyət dəyişməyəcək. Ona görə işimiz çox rahatdır. Tez baxırıq A variantına. Görürsüz, belə bir xətti üz var. Yuxarısında ürək var, sağında ağ üz. Xətti üz, yuxarısı ürək, sağı ağ üz. Deməli, A variantı doğru cavabdır. Qutardı, getdi. İndi B variantına baxırıq. Ürəkdir, yuxarısı xətti, sağı dairə. Ürək, yuxarısı xət, sağ tərəfində uzaq başı bunu fırladacağıq. Bir-birinə yaxın olan üzlər bir-birinə birləşəcək. Ağ üz qalacaq da burada. Görürüz, ürəyin yuxarısı xətt olanda sağı ağ üzdür. Ürəyin yuxarısı xətt olanda sağı dairə verilib. Ona görə beyni atdıq, getdi. Sonra C variantına baxırıq. Xəttin yuxarısı ürək, sağı düz xətt verilib. Xəttin yuxarısı ürək, sağında nə verilib? Boşluq verilib. Amma burada nə yazılmışdı? Düz xətt yazılmışdı. Ona görə C-ni də atdıq, getdi. Eyni şəkildə deyil elə C-nin tayıdır. Xəttin yuxarısı ürək, sağı ağ üzüydü. Amma burada başqa bir xətt verilib, D-ni də atmış olduq. Qaldı bir dənə Y variantı. Y variantında elə bunların vəziyyətinə baxın. Bunlar harada mənə gəlib? Bu hissədə. Görürsüz, xətti üzdü, sağı ağdı. Xətti üzdü, sağı ağdı. Yuxarıda burada ürək var, amma burada yuxarıda ağ üz var. Ona görə Y variantında atdım. Düzdü. Yuxarıda ürək olsaydı düz olardı. Ağ üz burada aşağıdadır. Amma bu hissədə yuxarıda verilib. Ona görə bu sualın da cavabını bildiksə kesə bilərik növbəti suala. Qaldı sonuncu sualımız bu məsələlərdən bağlı olaraq. Bu sualda görürük ki, A variantında 2-nin yuxarısına 6 var, sağında 1. Baxın, 2-nin yuxarısına 6 olanda nə var? Sağına 4 var. Qutardı, atdıq, getdi. Oldu. Deyə bilərsiniz ki, bəs fırlatsaq bəlkə gəlib belə bir vəziyyətə çıxar, çıxmaz. Yanbayan üzlərin vəziyyəti heç bir şəkildə dəyişməz. Oldu. Hər üzdən də bir dənədir. Başqa cür heç bir şəkildə A variantını alındıra bilməzsiniz. Hətta təməl qayda birdən də biz deyə bilərik ki, 2 ilə 1 yanbayan verilib, 2 ilə 1 burada qarşı-qarşıyadır. Keçdi indi B variantına. B variantında 2-nin yuxarısında 4 var, sağında 3. 2-nin yuxarısında 4-ü görməyim üçün nə etməliyəm? Sadəcə bir-birinə yan-bayan olan bunları bir-birinə birləşdirməliyəm. Yəni, ikini bir dəfə fırlatmalıyam bu tərəfə doğru. Bunlar bir-birinə preslənəcək. Düzdür. Artıq bir-birinə preslənirsə, baxın, bu nöqtə var, ha. Gəlib uzaq başı buralarda bir yerdə dayanacaq da. Görürsün, iki burada dayanacaq artıq. Burada fırlananda bu ağ hissə, bu ağ hissə. Gəlir, artıq bura birləşir. Bura ağ qalırsa, avtomatik nöqtədə burada olur. Həm də bu 2-dirsə, bura nöqtə çəkmişəmsə, burada 2-ni yazmalıyam da, düzdür. Görürsüz, belə idi, fırlandı, belə dayandı. 2-ni yadda da saxlaya bilər ki, ziqzaqvari formada fırlanır bu həmişə. Oldu. Bax, bu tərəfə fırlatmaq istəsəydim, bunlar bir-birinə birləşəcək deyəcəkdim. Görürsüz, bunu bir dənə belə götürüb fırladacaqdım və nəticə etibarilə gəlib bu vəziyyətdə dayanmış olacaqdı. Oldu. Görürsün, bir dəfə belədir, bir dəfə belə. Bir dəfə belədir, davamı olsaydı, bir dəfə də fırladacaqdım. Təzdən yenə bu vəziyyətdə dayanmış olacaqdı. Oldu. B-yə baxaq, 2-nin yuxarısı 4, sağı 3. 2-nin yuxarısı 4, sağı 3. Hər şey düz gəlir, bəli düz gəlir. Ona görə düşünürük ki, nə ola bilər doğru cavabımız? Ola bilər bizim B variantı. Amma görək, həqiqətən mi B variantı düz gəlir, yoxsa yox? İndi diqqətlə baxmış olsaq, biz görəcəyik ki, bu 4-lə 2-nin. Görürsün, bir-birinə birləşdiyi üçüncü buradır. Düzdür, birləşdiyi üçüncü buradır. İndi B variantında buradakı üçüncə fikir verin. Bu üçüncə birləşməyib ki, üç. Amma görürsün, bu hissədə bizim üçümüz hara birləşib, gəlib bu üçüncə doğru birləşib. Ona görə nə deyirik? Deyirik ki, B variantda doğru cavabımız ola bilməz. Biraz istəsəz, əyani bir şəkildə də bunun şahidi olmaq. Yəni, 2 ilə 3-ün vəziyyəti də düz deyil. 2-ni bir dəfə də fırlatsaz bu tərəfə. Görəcəksiniz ki, baxın, 2 ilə 3-ün vəziyyətinə baxanda. Burada, görürsünüz, 3 ilə 2, sanki bir-birinə paralel dayanıb. Amma B variantında
bir küncə gəlib birləşiblər. Bu da, bu da. Hər ikisi bir dənə küncə doğru birləşiblər. Ona görə istənilən halda B variantı da ola bilməz. Gəldiyində C variantına baxırıq. 5-dir, yuxarısına 1, sağında 3. İndi biri uzaqlaşı fırlada-fırlada gətirəcəksiniz bura. 5-in yuxarısına 1 olanda sağında 6 var. 3 ardadır. 3 uzaqbaşı solunda ola bilərdi. Düzdür, burdakını kəsib bura gətirsəydik. Bunu hələ öyrənəcəyik. Ona görə C variantını da atdıq. Sonra D variantı. 2-nin yuxarısı 5 olanda sağında 4 yazılıb. Amma 2-nin yuxarısına 5 olanda sağında nə var? 6 var. D-ni də atdıq. Sonra gəldik E variantı. 4-ün yuxarısı 1 olanda sağı 6-dır. Amma bizdə şəkildə 4-ün yuxarısı 1 olanda solu 6-dır. Y-ni də atdıq. Deməli, doğru cavab nə olacaq? F variantı. İndi bir dənə özümüzdən F variantı yaradaq. Məsəl üçün, elə B variantı düz oxşuyurdu deyə B variantının doğru formasını çəkirəm. Deyək ki, belə bir üzdür ki, 2-nin yuxarısında olsun 4, 4. Sağ tərəfdə də olsun 3. Sadəcə 3 necə birləşməlidir? Fikir verin, görs 3, 4 ilə 2-nin birləşdiyi küncə doğru olmalıdır. Gəlib bu vəziyyətdə dayanmalıdır. Yəni siz sadəcə olaraq bunu rahat-rahat burada ağlaya bilməyəcəksiniz hələ təzəsiz deyə. Ona görə bunun açılış formasına çəksək yəssində. Baxın, üçlü açılış formasına çəksək. 2 burada, yuxarısında 4. Bu formada oldu. İndi fikir verin. 4-ün, 4-ün. Bir bu yanı var, bir də bu yanı var. Düzdür, bir bu yanı, bir də bu yanı. Oldu. 2-yə birləşdiyi hissəyə birləşdirmişəm də 3-ü. Ona görə 2-yə birləşdiyi hissədən bir dənə 3 çəkirəm. Oldu. Bir-birindən ayrılanda bunlar belə görsənir. Amma yığılanda bu vəziyyətdə görsənirlər. Oldu. Ona görə F variantı formalaşırdıq özümüzdən. Doğru cavab formasında da bunu götürdük. Axır ki, öyrənməli olduğumuz 3 dənə sualı yekunlaşdırmış olduq. İndi siz nə edirsiniz? Ekranda gördüyünüz sualları özünüz həll edirsiniz. Rəylərdə də doğru cavablarını qeyd edirsiniz. Görək, həqiqətən də öyrənə bilirsinizmi? Yoxsa yox. Maksimum dərəcədə həvəsli oluruq. Növbəti qayda hissələrini izləməyi unutmuruq. Növbəti videolarda görüşərik. Uğurlar, hələlik.